İran Fars işgal rejiminin asimile siyasetinin ana anahtarı bu mekteplerden geçir. Sözsüz ki İran Fars işgal rejimi 100 il işgalı sürecinde gayri Fars milletleri özellikle de Azerbaycan Türklerini faslaştırmak için bütün imkanlardan istifade edildi. Bu fark etmez mescidi, menberi, sineması, teatrı, radyosu, televizyonu, gazetesi bulan hamısından bir mənalı istifadə edib və bu milletleri faslaşdırmağa çalışıb və çalışmaqdadır. Ancaq bunların içində ən əsas rolu oynayan məktəblərdir. Bu məktəblər ki, bizim məsum uşaqları demək, orada işgəncə ilə, təhqir ilə faslaşdırırlar. Bugün yeni yetmələr anasının qucağından alınır, gedir, könüllü olaraq gedirik, veririk məktəbə, pul veririk deyilə məktəbə, pul dövürük, şəhriyə ödürük, geçsinlər orada faslaşdırsınlar. Məlim vursun kəlləsinə, desin ki, türkü xər. Məlim vursun kəlləsinə, desin ki, fas sözlərini öyrətsin. Türkiyəyə nə qədər cərimələr qoyublar, nə qədər təhqirlər eləyiblər və bunlar eləməkdədir. Olmaqdadır, devam etməkdədir. O vəziyyətə gəlir yetişir ki, demək sözdə eğitim naziri gəlir deyir ki, bəsəndəci farsı, yəni ki, farsını bilməsələr, onu ailələri, uşaqları ailələrdən alsınlar, ailələri təşviq eləsinlər, təhdid eləsinlər ki, evdən uşaqları farsını öyrətsinlər. Yəni, bu farslaşdırma, dünyada əgər bir gedir məktəbə elm öyrənsin, İran işgal rejimində isə bu siyasət oraya gedib fars çıxartmaqdır, fars üretməkdir. Yəni fars təhsil eləməkdir, alim deyil, elmi deyil, bəlkə fars üretməkdir. Yəni oraya verdiyin hər kəs o başdan fabrikada, o başdan fars çıxır. Fars çıxadır. Yəni elə bir günə salır ki, indi də görsən ki, bizim məsələn, hətta Azərbaycan Milli Hərəkatına mənsub bilən özlərini görsən ki, məsələn, Azərbaycanın dərdindən danışır, amma farsça hazır, farsça danışır. Yəni, bu bədbaxtçılığı bunu oraya gətirib yetişdirib və məktəblərin demək, əsimilə siyasətində, daha da əvvəllərdə demişik, əsimilə siyasətində məktəblərin əsas rolu olduğunu və bir mehr də bunun simgesidir, sembolüdür. Yəni, əsimilənin sistematik əsimilə siyasətinin sembolik günüdür. Buna görə, hər daim çağırışda olduğumuz kimi millətimizə yenə də müraciət edirik. Əlbəttə ki, əsas yolumuz bizim işğalı dəf etməkdir. İşğalı dəf etmədən bulan heç bir şey həll olmayacaqdır. Nə dilimizi, nə kültürümüzü, nə toprağımızı, nə kimliyimizi heç bir şey qoruya bilməyəcək. Bunu qorumağın əsas yolu İran Fars işğal rejimini dəf eləyib topraqlarımızdan qovmaqdır. Ancaq bu dönəmdə də etirazları bildirmək olar. Ona görə də həmişə dediyimiz kimi biz ailələri çağırırıq ki, ən azından birinci günü məktəbə getməkdən imtina eləsinlər. Bunu bir etiraz olaraq, bunu bir gündən başlayaraq məktəbə getməkdən imtina edərək İran Fars əsimilə siyasətində yox deyib və onu təbii ki, zaman içində çoxaldıb demək, 2 gün, 5 gün, 1 həftə və elə nəhayətən təkmil edirəm. Biz o məktəblərə getməsək kimə açacaqlar, kimə orada, yəni məcbur buna boyun əymək məcburiyyətində olacaqlar. Bizim evlatlarımızı öz əlimizlə aparırıq, veririk. Bu məktəblərdə faslaşdırırlar, fars çıxadırlar. Anasından uzaqlaşdırırlar, babasından uzaqlaşdırırlar, tarixindən uzaqlaşdırırlar, dilindən uzaqlaşdırırlar. Bəlli sürədən ana ilə evladın arasında fasilə düşür. İrtibatları da belə fərqlənir. Ona görə bir-birinə irtibat da qura bilmirlər. Bu üstəndə bu dünyanın hər yerində məktəblərin açılışını təbrik edirlər. Biz bunu sadəcə demək, yeni fəlakətin başlanğıcı kimi deyib və xalqımızın övladlarımızın, yeni yetmələrimizin yeni şikəncə və əzabla üzləşdiyini və orada faslaşacağını üzüntü ilə bildiririk və
istəyirik ki, soydaşlarımızdan, Azərbaycanlılardan məktəbləri boykot eləsinlər.